İlham Əliyev Azərbaycanda 2023-cü ilin 6 ayının iqtisadi-sosial yekunlarına dair müşavirə keçirdi. Bu müşavirədə təsvir olunan mənzərəni siz necə dəyərləndirərsiniz əslində Azərbaycanda vəziyyət bu sahədə necədir? Salam Sevinç xanım, hər vaxtınız xeyir olsun, hörmətli izləyicilər. İlham Əliyevin müşavirəsi sosial-iqtisadi vəziyyətə həsr olunsa da, əslində bu barədə kəskin problemlərin heç birinə izahat vermədi, aydınlıq gətirmədi. Ötən müddətin ərzində biz sizinlə başqa müxalifətçilər, iqtisadçılar uzun-uzadı danışmışıq ki, ölkədə inflyasiya hansı yüksək səviyyədədir. Azərbaycan vətəndaşlarını inflyasiyadan qorumaqdan ötürü hökumət heç bir iş görmür. Konkret müqayisələr də gətirmişik ki, Azərbaycanda əvvəlki 4 ayın nəticəsinə görə 6 aylıq nəticələrlə biz hələ tanış deyilik. İnflyasiya 13,5%. Amma məsələn, deməli, Gürcüstanda və Ermənistanda müvafiq olaraq 4,7% və 6,2% olub. Yəni hələ qonşulardan danışırıq biz. Amma 13,5%-lik inflyasiya da real deyil ki. Azərbaycanda əslində aşağısı 30-40%-lik illik inflyasiyadan söhbət getməlidir. Hətta daha artığından. Amma İlham Əliyev nə elədi? Bu barədə bir izahat verdi mi? Xeyr. Sadəcə rəqəmləri biraz aşağı çəkdi. 12%-lik inflyasiyadan danışdı. Yaxşı, tutaq ki 12%-dir. Bəs 12%-in əhaliyə kompensasiyası üçün nə işlər görülüb? Bəs nəyə görə həmin o təbii resurslarla zəngin olmayan Ermənistan və Gürcüstanda 4,7%, 6,2%-dir inflyasiya. Amma Azərbaycanda hətta İlham Əliyevin dediyinə görə 12%-dir. Bunun izahatı verildi mi? Verilmədi. Azərbaycan iqtisadiyyatı geriyə gedir. Faktiki yerində sayır. İndiki zamanda yerində saymaq ilə mənim aləmdə geriyə getməkdir. 0,1% ümumi daxili məhsulda inkişaf var. 0,1%. 1%-in də 1/10-i qədər. Amma yenə də müqayisə aparmıram ki, məsələn, qabaqcıl inkişaf eləmiş ölkələrlə. Yenə də tutaq ki, baxsaq ətrafda olan ölkələrə, həmin Gürcüstana, həmin Ermənistana baxsaq, nə görəcəyik? Biz orada görəcəyik ki, Ermənistanda ümumiyyətlə 12,2% ümumi daxili məhsulun artımı var. 12,2%. Gürcüstanda 7,2% ümumi daxili məhsulun artımı var. Azərbaycanda 0,1%. Bunun izahatını verdi mi İlham Əliyev? Vermədi. Nəyə görə Azərbaycanda ümumi daxili məhsul artmır? Bu barədə sustu. Əvvəlində nədən danışdı? Əvvəlində danışdı ki, büdcəmiz gəlib çatıb 33 milyard idi, biraz da artdı oldu, 36 milyard manat büdcəmiz var, onunla öyündü. 36 milyard büdcə olsun, lap 46 milyard. Onun mənə, sənə, ona, Azərbaycan vətəndaşlarına bir isti soyuğu yoxdursa, əgər bu ölkədə müavinətlər artırılmırsa, pensiyalar artırılmırsa, maaşlar artırılmırsa, real iş yerləri yaradılmırsa, bank faizləri aşağı salınmırsa, ölkə vətəndaşlarının həyatı günü-gündən pisləşirsə, o büdcə gəlirlərinin, büdcə xərclərinin artmasının sizə, mənə nə dəxli var? Bu barədə İlham Əliyev heç nə danışmadı. Əvəzində yenə də rəqəmlərə üst tutdu. Bəs Qarabağda, Zəngəzurda, üstəvürsə o Şərqi Zəngəzur adlandırılan, İndi bizim o, belə deyək də, azad olunmuş bəzi rayonlarımızı nəzərdə tuturuq. Tövüşdə azad olunmuş rayonlarda ilin axırına qədər 12 milyard manat pul xərclənəcək. Biz bununla nəyə sevinməliyik ki? İsrafçılıq var ortalıqda, 12 milyard manat pul xərclənir, ilin axırına qədər 3 kəndə insanların qaytarılması və bir də bir neçə yüz nəfər Laçın şəhərinə qaytarılması nəzərdə tutulur. 12 milyard manata. Bəli, müəyyən tikintilərin bünövrələri qoyulub, bəziləri tikilir, bəzi infrastruktur işləri görülür. Amma 12 milyard manatlıq mı? 7 milyard dollarlıq mı işdir bu? Qətiyyən elə deyil. Ona görə də Azərbaycan hakimiyyəti bunun izahatını verməliydi. Necə oldu ki, Qarabağın bərpası kimi müqəddəs işdə də heç bir aşkarlıq olmadı, heç bir təmizlik olmadı, dürüstlük olmadı. Yenə də bizim millətin xəbəri olmadı, tenderlər necə keçdi, kimdir o işi görənlər? Mətbuatın, sosial şəbəkələrin verdiyi məlumatlara görə yenə də həmin o milyardları israf edən, istifadə edən həmin o ailə holdinginə məxsus olan şirkətlərdir. Yenə də ailə şirkətlərdir, oliqarx şirkətlərdir bütün bu işləri görənlərin hamısı. Yenə də o milyardlar həmin o oliqarxların və ailə şirkətlərinin cibinə, büdcəsinə gedir.
Bunun Azərbaycan xalqına nə isti soyuğu var ki, biz buna sosial-iqtisadi vəziyyətin yekunu kimi qiymət verək? İlham Əliyev ondan danışmalı idi ki, necə olur ki, ağır müharibə aparan, iqtisadiyyatı darmadağın edilmiş Ukraynada, ən ağır beynəlxalq sanksiyalara məruz qalmış Belarusda, əhalinin 26% pensiya alır. 26%, Azərbaycanda 11%. Necə olur ki, dünyanın ən ağır indiyə qədərki sanksiyalarına məruz qalmış, trilyonlarla dollar itki verən Rusiyada əhalinin 30% pensiya alır. Hətta o acından ölən İlham Əliyevin təbirincə deyirəm mən. Ermənistanda əhalinin 16% pensiya alır. Amma Azərbaycanda 11%. Müqayisəyə baxdınız mı? Diqqət etdiniz mi rəqəmlərə? Belarus, Ukrayna 26% əhalinin 4-dən biri pensiya alır. Rusiya az qala 3 nəfərdən biri 30% pensiya alır. Hətta Ermənistanda 16%. Hər 100 adamdan 16-sı pensiya alır. Amma Azərbaycanda yalnız 11%. Nəyə görə? Çünki pensiyonerlərlə savaş aparırlar. Yaş həddini qaldırırlar. İnsanların orta ömrü azalır. Əlilliklə bağlı müavinətləri demək olar ki, sıradan çıxardırlar. Yalnız bir ildə 74 min nəfər əlil müavinətdən məhrum edilib. Bunun izahatını verdi mi İlham Əliyev? Nəyə görə yaxşı bu büdcədə bizim pulumuz aşıb daşırsa, başımızdan tökülürsə, o uşaq pulu verilmirsə, həmin o müharibə veteranı hələ də 80 manata gözünü dikibsə, yenə də həmin o müharibə qəhrəmanı olan qazilər özlərini yandırmağa, öldürməyə, intihar etməyə məhkum edilibsə, hətta Azərbaycan hərbçiləri belə minimal maaşla dolanmağı gözə alıbsa, o büdcədə aşıb daşan pullardan bizə nə, sizə nə? Bu ki, Azərbaycandakı bir qrup oliqarxın puludur. O pulların xeyrini görən həmin o bir qrup oliqarxdır. Onlar həmin min oyun çıxardıb o pulları köçürdürlər offşorlardakı hesablara və milyardlar toplanır Azərbaycandan kənarda bir qrupun əlində. Ona görə də Azərbaycanda sosial-iqtisadi vəziyyətlə bağlı İlham Əliyevin söylədiyi rəqəmlər baş aldatmaqdan başqa bir şey deyildi. Bir çoxu da dəqiq deyildi, yalan məlumatlar idi. Həmin inflyasiya ilə bağlı verilən məlumat güya 12%-li inflyasiya. Kim inanır ki, Azərbaycanda illik inflyasiya cəmi 12%-dir? Yaxud qeyri-neft sektorunun güya 6,5% inkişaf etməsi ilə bağlı rəqəm. Necə olur ki, ümumi iqtisadiyyat cəmi 0,1% artıb? Amma neftin də qiyməti düşməyib. Neftin də qiyməti, qazın istehsalı da, ixracatı da çox ciddi şəkildə artıb. Amma sən demə güya qeyri-neft sektorda 6,5% inkişaf edilmiş. Bəs nəyə görə ümumi daxili məhsul cəmi 0,1% artıb? Yalan məlumatlardır. Necə ki, vaxtı ilə Heydər Əliyevin vaxtında pambıq, üzüm və s. pripiskaları var idi. İndi də saxta məlumat verirlər insanlara. İnsanların qarnını saxta rəqəmlərlə doyuzdurmaq istəyirlər. Həmin o rəqəmlərə baxanda hər bir Azərbaycanlı gərək düşünsün ki, biz necə gözəl bəxtəvər bir həyat sürürük, necə bir gözəl firavan həyat sürürük. Realda var mı bu? Yoxdur. Ona görə də İlham Əliyevin ilin ilk 6 ayının sosial-iqtisadi yekunları ilə bağlı danışdıqları, müşavirədəki çıxışı reallığı qətiyyən əks etdirmədi. Azərbaycan xalqının gerçək problemlərinə qətiyyən cavab vermədi. Azərbaycan xalqının növbəti dəfə başını aldatmağa uğursuz bir cəhd edildi.